İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin Kommunikasiya Strategiyasının icra vəziyyəti və yenilənmiş saytının təqdimat mərasimi keçirilib. Təqdimatda its.gov.az rəsmi internet səhifəsinin yenilənmiş versiyası nümayiş olunub. Agentliyin idarə heyətinin sədri Zaur Əliyev qurumun yenilənmiş saytında daha geniş funksionallıq və əhali üçün əhəmiyyətli məlumat bazasının olduğunu vurğulayıb. İndi tibbi sığorta və dövlət tibb müəssisələri haqqında məlumatları asanlıqla tapmaq, tibb müəssisələrinin ünvanlarına və əlaqə vasitələrinə rahat çıxış əldə etmək mümkündür, deyə Zaur Əliyev bildirib. Biz artıq o dövrə gəlib çatmışıq ki, bizim internet səhifəmizdə digər ölkələrin, digər qurumlarının istifadə edə biləcək bir sayta çevrilməlidir. Və orada bizim qanunvericiliklərimiz, bizim normativ hüquq bazalarımız istər ingilis dilində, istər rus dilində olmalıdır ki, başqa ölkələrdə bizdən istifadə edə bilsinlər. Çünki biz təkcə Azərbaycana yox, biz istəyirik ki, əgər töhfəmiz dəyəcəksə, başqa ölkələrə də töhfəmiz dəyə bilsin, istifadə edə bilərsə eləsinlər. Və kim də bizdən hər zaman kömək istəyəndə ki, siz necə bu yolu keçəndə, hansı çətinliklərlə üzləşdiniz, necə oldu bu işlər, biz onlarla paylaşmağa hər zaman hazırıq və elə ölkələr var ki, artıq daim ünsiyyətdəyik ki, onlara çalışırıq kömək edək ki, bizdə olan səhvləri onlar da təkrarlamasın. Agentliyin Marketing və İctimaiyyətlə Əlaqələr Departamentinin rəhbəri Aynürə Əhmədova qurumun kommunikasiya strategiyası üzrə görülən işlərindən bəhs edib. Əhmədova qeyd edib ki, 8 il ərzində təşkil edilən icbari tibbi sığorta ilə bağlı maarifləndirmə təlimlərində 100 minə yaxın şəxs iştirak edib. Agentliyin Marketing və İctimaiyyətlə Əlaqələr Departamentinin əməkdaşı Fuad Bayramov yeni saytda edilən dəyişikliklərdən, əlavə edilən funksiyalardan və onların istifadə qaydalarından bəhs edib. Tədbirdən sonra Bayramov jurnalistlərin suallarını cavablayıb. Bildiyimiz kimi bugün its.gov.az saytı yenilənib. İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi öz saytında vətəndaşlara yeni tibbi xidmət, elektron tibbi xidmətlər istifadə edir. Bunlardan birinci olaraq qeyd etmək lazımdır ki, artıq saytımızda xəstəxana axtarış sistemi istifadəyə verilib. Bu sistem vasitəsilə vətəndaşlarımız onlara lazım olan tibbi xidmətləri elektron qaydada hansı tibb müəssisələrində ala biləcəklər, bunu dəqiqləşdirə bilərlər. Xidmətlər zərfinin elektron axtarış sistemi təkmilləşdirilib və yaxın gələcəkdə saytımızda onlayn chat funksiyası da istifadəyə veriləcək ki, bu da agentliklə vətəndaşlar arasında əlçatanlığı təmin etmək üçün olduqca əlamətdardır. Və saytımızda yeniliklər daimi olacaq, yeni təkmilləşdirmə işləri görüləcək və ümid edirik ki, bu təkmilləşdirmə işləri vətəndaşlarımızın ürəyincə olacaq və onlar bu tibbi xidmətlərdən faydalana biləcəklər. Tədbirin sonunda saytın yenilənməsi zamanı dəstək göstərən Rəqəmsal Tibbi Həllər Məhdud Məsuliyyətli Cəmiyyətinə agentlik tərəfindən təşəkkürnamə təqdim olunub.